Dövlət İmtahan Mərkəzi fevralın 11-də ali təhsil müəssisələrinin magistraturalarına qəbul imtahanı keçirəcək. İmtahan Respublikanın 7 şəhər və rayonunda ümumilikdə 78 binada təşkil olunacaq. İmtahanda iştirak etmək üçün 19725 bakalavr ərizə təqdim edib onlardan 18205 nəfər Azərbaycan bölməsi, 1520 nəfəri rus bölməsi üzrə imtahan verəcək. Bakalavrlardan 12713-ü cari ilin, 7012-si isə əvvəlkilərin məzunlarıdır. 46 nəfər xarici ki vətəndaşıdır. Bütün imtahan binaları yoxlanılır, zallarda bakalavrların rahat imtahan verməsi üçün zəruri şərait yaradılır.